Artıq yeni tədris ili başlayıb. Əlbəttə ki, bütün tələbələr bu sevinci yaşasa da, bəziləri illik təhsil haqqının ödənilməsində müxtəlif çətinliklərlə üzləşir. Bu problemlərin həlli yollarından biri də təhsil tələbə kreditidir. Bəs təhsil tələbə kreditinin əhatə dairəsi necədir? Hansı tələbələr müraciət edə bilər? Təhsil tələbə krediti fondunun fəaliyyəti Azərbaycan Respublikası Nazirlər Kabinetinin təsdiq etdiyi qaydalara əsasən həyata keçirilir. Qaydalara görə kreditlərin iki növü var. Sosial və standart təhsil tələbə krediti. 2% ilə verilən sosial təhsil tələbə krediti ünvanlı dövlət sosial yardım alan ailələrin üzvlərinə, 3-cü qrup əlilliyi olan vətəndaşlara, ailə başçısını itirməyə görə əmək pensiyası və sosial müavinət alan tələbələrə verilir. Həmçinin əgər tələbənin valideynləri işsiz kimi qeydiyyatdadırsa, yaşa görə əmək pensiyası alırlarsa və ya 1-ci və 2-ci qrup əlillikləri varsa, bu zaman tələbə sosial təhsil tələbə kreditindən yararlana bilər. Yerdə qalan digər tələbələr, yəni sosial statusları olmayan bütün tələbələr isə təhsil tələbə kreditlərinin standart növünə müraciət edə bilərlər. Bunun üçün 1-ci kursun 1-ci semestrinə qəbul olmuş tələbələr Dövlət İmtahan Mərkəzində 250 və üzərində bal toplamalıdırlar ki, sosial kreditdən yararlana bilsinlər. Magistrlar üçün bu tələb 50 bal və üzərində olmasıdır. Tələbələri düşündürən suallar bununla da bitmir. Maraqlıdır ki, hansı şərtlərdə tələbə təhsil krediti verilir? Hər iki kredit növünün oxşar cəhətləri vardır. Təhsil tələbə kreditləri almaq üçün girov və zaminlik tələb olunmur. Əyani və ödənişli əsaslara təhsil alan tələbələrə verilir və təhsilin normativ müddətində geri ödəniş tələb olunmur. Yəni, tələbə bakalavr oxuduğu dövr ərzində, 4 il ərzində götürdüyü kreditə faiz hesablanmır, ondan geri ödəniş tələb olunmur. Bundan əlavə təhsil tələbə kreditinin qaytarılması üçün müraciət edən şəxslərə məzun olduqdan sonra müxtəlif imkanlar da yaradılır. Onlara əmək fəaliyyəti ilə və ya sahibkarlıq fəaliyyəti ilə məşğul olmaq üçün 2 il vaxt verilir. Güzəşt dövrü adlandırılan bu mərhələdə borcalanın əmək və sahibkarlıq fəaliyyəti ilə məşğul olmadığı müəyyən edilərsə, məzundan tələbə təhsil kreditinin qaytarılması tələb olunmur və faizlər hesablanmır. Nərmin Aslan, Əli Abbasov, Səhər Çağı.